İsmail rayon aşağı başqa səbəsində o bələnçiyinə gözəl bir həyat evimiz satılır. Kvadrat bir həyatdır, sənətli sübutlu yerdir. 12 sotdur. O belə həyatında qəşək fındıq ağaçları, təzə ağaçlar, qozu, qoz ağaçları, fındıq ağaçları. O bələnçinə bir yerdir. Təzə ağaclardır. Fındıqların üstündə də bağ gətiribdir. Bələnçinə də mənzərəsi də var. Bələnçinə dağ mənzərəli. Düzü bu tərəfləri ağacdan görünür. Burada bir bazı yer var. Oradan görünür mənzərəsi. Sürəkən təzə qoz ağaclardır, təzə ağaclardır, fındıq ağaclardır. 12 sot kvadrat yerdir. Qazı, suyu, işığı, interneti, bütün kommunal xətləri də düz qapının ağzındadır. Sənətli, sübutlu yerdir.